Salam, hər vaxtınız xeyir olsun. Kitabın 112 səhifəsini izah etmişdim. Növbəti səhifələrin izahını təqdim edirəm. Başlayırıq bədii mətnlə. Deməli, 9-cu bölmədir, orta çətin səviyyəsindədir və bədii mətnimizdən başlayır. Deyir, kassada məndən əvvəl dayanan balaca qızcığaz birdən əlindəki buğda torbasını yerə saldı. Torba cırıldı. Nə etdin? Niyə yerə saldın? Anası hirsləndi. Qız pərt olmuşdu. Anası yenidən buğda götürmək üçün bizdən uzaqlaşdı. Mən kassirdən torba verməyini xahiş edib yerdəki buğdaları yığdım. Qadın qaydanda, bəs qızınızın tökdüyü buğdanın pulunu kim verəcək deyə kassir ondan soruşdu. Ana əsəbləşdi və dedi, nə danışırsınız, yerə düşən malın pulunu mən niyə verməliyəm, bəs kim versin, mən? Kassir də səsini qaldırdı, söhbətə qarışdı. Mən bu buğdanı alıram, amma bir şərtim var. Olar ki, sizin qızınız mənim də mallarımı kassirin yanına düşsün, o bunu çox gözəl bacarar. Mənim sərim ağrıyır. Ana yalanmı anladı? Əlbəttə qızım, kömək et. Qız tamamilə sağlam olan əlimi görməsin deyə onu arxamda gizlətdim. Qızcığaz mənə kömək etdikcə gözaltı anasına baxırdı. Mən isə yüksək səslə qızı təriflərdim. Sizin necə də bacarıqlı qızınız var. Hələ sizin onun evdə mənə necə kömək etdiyini görəsiz. Ana məqsədimi anlamışdı. Yemək bişirəndə də kömək edirəm. Qız utancılıqla bunu deyəndə növbədə olan hər kəsin üzündə xoş təbəssüm yarandı. Qızcığaza köməyə görə təşəkkür etdim. Buğdanın da pulunu ödəyib onlarla birlikdə bayıra çıxdım. Mağazanın arxasındakı parkın içindən keçəndə torbadan bir ovuc buğda götürüb yerə tökərək dedim. Buğdanı mağazada yox, burada yerə tökmək maraqlı olar, elə deyilmi? Haradansa göyərçinlər uçub gəldilər. Qız onları görüb sevincindən qışqırdı. Ana, ana, bax, nə qədərdilər. Sonra özü də quşlara buğda səpməyə başladı. Həm quşlar, həm də qızcığaz xoşbəxtdilər. Ana minnətdarlıq dolu gözlərlə mənə baxıb dedi. Çox sağ olun. Bəzi problemlərim vardı. Bunu qızıma hiss etdirməməliydim. Məni ayıltdınız. Unutmayın, hər şey hər an yaxşılığa doğru dəyişə bilər. Bizim belə bir mətnimiz var. Maraqlı bir bədii mətndir, uşaqlar. Deyir, mətnə əsasən müəllif oxuculara nəyi çatdırmaq istəyir? Baxaq, bir dənə qələmimizin rəngini dəyişək. Belə. İnsanlar arasındakı münasibətlər heç vaxt dəyişmir. Xeyr, baxın, sonuncu cümlədə deyir ki, hər an hər şey dəyişə bilər. Yəni, A variantı uyğun deyil. Hər zaman dürüst olmaq lazımdır. Hər şey bir anda yaxşıya doğru dəyişə bilər. Bəli. Uşaqlar, doğru cavabımız hansıdır? Doğru cavabımız C variantıdır. İkinci suala bax, deyir, qızcığaz anasına kömək etməsi mətnin hansı hissəsinə aiddir? Elə uşaqlar, qızcığaz anasına kömək etmək əsas hissədə olur da. Əsas hadisələrin baş verdiyi hissə haradır? Əsas hissə. Orada görürsünüz, qızcığaz buğdanı yerə tökür, ana əsəbləşir. Yəni, əsas proses, əsas məsələlər həmin o ilə əsas hissədə də baş verir. Kassirin sualına ananın reaksiyası necə oldu? Səbirlə davrandı, xeyr. Kassir əsəbi formada cavab verdi, bəli. Elə B variantı. Qızcığaz pərt olmuşdu. Çünki anası nə deyirdi? Deyir ki, ona sən heç bir şey bacarmırsan. Bacarmırsan deyəndə ona həqiqətən, yəni A variantı fikrim yayıtdı. Anası ona hirslənmişdi. Yəni doğru cavab C variantıdır, uşaqlar. 5-ci sual deyir, ana və kassir arasında baş verən dialoqda əsas mübahisə mövzusu nədir? Buğdanın yerə tökülməsi və onun pulunun kim tərəfinə ödənilməsi. Bəli, uşaqlar, B variantıdır. Hansı hadisə qızın özünün xoşbəxt hiss etməsi səbəb oldu? Mağazadan çox gözəl alış-veriş etməsi, xeyr. Quşlara buğda səpməsi, bəli. Ananın ev işlərinə yardım etməsi, xeyr. Səhvən buğdanın yerə dağıtması, xeyr, uşaqlar. Mətnə əsasən qızcığaz obrazına aid fikir müəyyəndir. Tanınmadığı şəxsə kömək etmir, xeyr, edir. Qarşısındakı insana qarşı aqressiv yanaşır, xeyr, uşaqlar. Tərifləmək onun xoşuna gəlir. Bəli, görsən, oradakı digər bir şəxs onu təriflədikcə, onun için göstərirsən, necə bacarıqlı qızsan deyəndə, o onun xoşuna gəlir. Yəni, doğru cavab hansıdır? Doğru cavab C variantıdır, uşaqlar. 8 deyir, mətn məzmununa uyğun gələn atalar sözünü müəyyən edin, edək. Birini könlünü almaq üçün deyilən yalan günah kimi yazılmaz. Elə uşaqlar hansı variantdır? A variantı. Çünki orada, niyə bununla əlaqələndirik? Çünki orada həmin o mənə kömək et deyən şəxsin əslində qolu, əli sağlam idi də. Sadəcə özü qızın könlünü almaq üçün elə bir şey edirdi. Yəni, yalan demişdi o mənada. Fərqləndirilmiş ifadənin hansı frazoloji birləşmə ilə əvəz etmək olar? Fərqləndirilmiş ifadəmiz mətndə hansıdır? Baxaq, əsəbləşdi. Əsəbləşdi nə deməkdir? Baxaq bir dənə. Hissi soymaq, xeyr. Bu əsəbi olmamaq mənasındadır. Ürəyə titrəmək, xeyr.
Burnun ucu göynəmək, darıxmaq mənasında. Hirsi başına vurmaq, bəli, əsəbləşmək, hirsi başına vurmaq mənasındadır. Deyir, üzərində rəqəm yazılmış sözlərdən hansı məcazi mənada işlənmişdir? Baxaq uşaqlar, bax mətnə bir-bir qaydırıq. Məsələn, buğdaları yığmaq, həqiqətən də buğdanı yığa bilərsən, yəni həqiqi məna. Səsi qaldırmaq olurmu? Xeyr. Səsi necə qaldıra bilərsən? Elə məcazi məna hansıdır? Digərlərinə də baxaq. Kömək etmək, bəli, olar. Anasına baxmaq, bəli, həqiqi mənadadır. Deməli, hansı variantdır uşaqlar orada məcazi mənada, yəni ikinci. Səsi qaldırmaq olurmu? Xeyr. Mətndən səslən hansı sualın cavabı yoxdur. Qızcığaz niyə sevinirdi? Quşlara buğda vermək üçün. Ana Kassinin sualına qarşı necə reaksiya verdi? Hirsləndi. Ana və övladı buğdadan başqa nələr almışlar? Bilirikmi biz buğdadan başqa onlar nə alıblar? Xeyr, bilmədik. Yəni C variantı. Mətndə diqqət çəkən müsbət davranış hansıdır? Anilin, Kassirin, xeyr. Kassirin kobudluğu, xeyr. Qızcığaza göstərilən diqqət, bəli. Doğru cavab hansıdır uşaqlar? C variantı. Sonra mətnə əsasən deyir fikirlərdən hansı doğrudur? Baxaq. Ana övladını qətiyyən sevmir. Xeyr, belə bir şey gördük. Sadəcə ona əsəbləşmişdi. Hekayə nəql edən qadın və kişi olması haqqında məlumat yoxdur. Hekayəni kim bizə deyirsə, bax biz onun haqqında bilmirik. Qadın mı danışır, kişi mi danışır, onu bilmirik. Ona görə elə həqiqətən məlumat yoxdur. Fikri doğrudur. Hansı başlıq mətnə daha uyğundur? Ən yaxşı hədiyyə heyvansevər insanlar, ana və qızcığaz, bəli uşaqlar. Qızcığazın utancaqlığı nə zaman nəzərə çarpır? Mağazadan buğdanın pulunu ödəyərkən. Xeyr. Orada qızcığazın utanmağı hardaydı uşaqlar? Deyir, anası yemək bişirməkdə deyir, orada digər şəxs deyir, sən necə bacarıqlı qızsan? O da qayıdıb deyir ki, hə deyir, siz hələ onu evdə mənə yemək bişirəndə kömək edəndə görəsiniz. Yəni harda utanır? Elə C variantı. Yəni mətnlə əlaqələndirsəniz uşaqlar, çətinlik çəkməyəcəksiniz. Sonra keçirik Qarabağ atları. Qarabağ atlarına baxaq. İnformativ mətndir. Bilirsiniz, informasiya bizə bilik, məlumat verən mətnlər olur. İnformativ mətn baxaq. Qarabağ atları Asiya və Qafqazda ən qədim at cinsi hesab edilir. Azərbaycan Respublikası milli at cinsi olan Qarabağ atının əsas yaratdığı məkan Qarabağ zonası olmuşdur. Aha. Biz artıq oxuduqca neyəcəyik? Əsas hissələrin altından xətt çəkək. Deyir ki, ən qədim at cinsi olub və Qarabağ atının əsas yaratdığı məkan Qarabağ zonası olmuşdur. Eləmə sonra görə də Qarabağ atı deyirdilər. Ən yaxşı atlar Şuşa, Ağdam və bu rayonlara yaxın ərazilərdə yayılmışdır. Qarabağ atı hündür və çevikdir. Bədən quruluşu möhkəmdir. Dərisi nazik, tükləri yumşaq və parıltılıdır. Qarabağ atını başqalarından fərqləndirən əsas cəhət sarı, qızılı və yaxud parlaq narıncı rəngidir. Yalnız Qarabağ atlarına məxsus olan bu orijinal çallardan kürən, qızılı kəhər, qızılı qonar rəngli atlar da yaranmışdır. Bütün Cənubi Qafqazda Qarabağ atları cinsi, yaraşığı, dözümlülüyü, yüngüllüyü və qaçışı ilə şöhrət qazanmışdır. Qarabağ atları yüksək qaçış sürəti ilə seçilir. Rekord sürət Ağdam atçılıq zavodunda yetişdirilən Sumqanda adlı at tərəfindən 1600 metr məsafəni 1 dəqiqə 54 saniyə, 2400 metr məsafəni isə 2 dəqiqə 52 saniyə qaçmaqla qeydə alınmışdır. Hansı at idi? Sumqanda. Bu dünya rekordundan təqribən saatda 20 km/saat azdır. Bundan başqa Liston, Signal, Nalif adlı Qarabağ atları da müxtəlif vaxtlarda rekord nəticə göstərməklə dünyanın göstəricilərinə nail olub. Qarabağ atının sürətli yerişi və digər müsbət keyfiyyətlərinə görə nəinki Rusiya, habelə Polşa, Fransa kimi Avropa ölkələrində də həvəskar müştəriləri var idi. Qarabağ atları 19-cu əsrin ortalarından başlayaraq ümumi dünya at sərgilərində iştirak etmişdir. 1866, 1869-cu və 1872-ci illərdə Moskvada, 1867-ci ildə Parisdə ümumi dünya at sərgilərində mükafat və medallarla qayıtmış iştirakçı atların şəkilləri Fransa və Viyanada çap olunan jurnallarda yer almışdır. İsveçrəli Hans Hutmeyer malikanəsinin qarşısına 21-ci əsrin məşhur Qarabağ atı Əlyetməzə heykəl qoymuşdur. Görürsünüz. Atçılığın inkişafı üzrə dövlət proqramında qeyd olunmuşdur ki, dünya üzrə 260 cins atın ikisi Azərbaycana məxsusdur. Bunlar Dirbaz və Qarabağ atlarıdır. Hazırda Almaniyanın Frankfurt şəhərində Verena Solyan adlı xanım rəhbərliyi Qarabağ atlarının dostları klubu da fəaliyyət göstərir. Bu qadın təşəbbüsü ilə Almaniyada Qarabağ atlarının kataloqu dərc olunmuşdur. Uşaqlar, qəşəng məlumat verici bir mətndir. Həqiqətən də informasiya dolu bir mətndir. Bizim bunu bilməyimiz bizə də həqiqətən yaxşı müsbət bir göstəricidir. Yəni bilməmiz
faydalıdır. Həqiqətən də maraqlı mətndir. Hansı Qarabağ atını digər atlardan fərqləndirən əsas cəhət deyil? Dözümlüyü və güclü qaçırışı ilə digər atlardan, bəli, digər atlardan fərqləndirdi. Uşaqlar ümumdünya at sərgilərində iştirak etməsi, bəli. Yarışlarda iştirak edib, lakin uğur qazana bilməsi, xeyr. Qarabağ atlarının belə bir özəlliyi yox idi digər atlardan fərqləndirən. Hansı Qarabağ atlarının şöhrət qazanma səbəbi deyil? Zəiflik, xeyr, zəif deyildilər. Dözümlü, yüngül, yaraşıqlı, bəli, hamısı var idi. Mətndə hansı sualın cavabı yoxdur? Qarabağ atlarının dostları klubun rəhbəri kimdir? Axırda qeyd edir xanım kimisə. Hans Hutmer hansı Qarabağ at heykəli yaratmışlar? Uşaqlar, baxın, qayıdıb dönə-dönə mətnə baxın. Deyirdi, evinin qabağında 21-ci əsr əl yetməzə heykəli. Görürsünüz, hamısı mətnin içərisində var. Yəni, buna da cavab tapa bilərik. Qarabağ atlarının hansı xarici ölkələrdə müştəriləri var idi? Bəli, bu da vardı. Orada deyirdi Porsche və yaxud digər ölkələr. Dünya rekordu qıran atın adı nə idi? Bax, bu bilinmir. Mətn səslən deyir, cümləni tamamlayaq. Dünya üzrə 260 cins olan atın ikisi Azərbaycana məxsusdur. Hansı idi? Dirbaz və Qarabağ. Yəni, uşaqlar, B variantı. Hamısı mətnin içərisində var. Yəni, belə çətin mətn deyil. Və sadəcə biraz informasiya doludur. Verilən xüsusiyyətlər hansı atada aiddir? Ağdam atı zavoduna yetişdirilib, yüksək qatı sürət əldə etdiyi nəticə dünya rekordunun təqribən 20 km azdır. Uşaqlar, bu hansı at idi? Bu Sumqanda. Sumqanda. Hətta altdan da xətt çəkib qeyd eləmişdim mətni oxuyarkən. Qarabağ atları əsasən hansı bölgələrdə yayılmışdır? Şuşa və Ağdam. Bəli, Qarabağ atlarını digər at cinslərinə fərqləndirən əsas cəhət nə idi? Uşaqlar, burada bir çox şeylər sayırdım mətndə, amma ən çox da fərqləndirici xüsusiyyətlərindən biri nə idi? Onun deyir, özünə məxsusları çalarlar. Hansı xüsusiyyət Qarabağ atlarına aiddir? Çeviçik, bəli, B variantı. Qarabağ atlarının dəri xüsusiyyətləri necə idi? Yumuşaq və parlaq, bəli, B variantı. Asan suallardır uşaqlar. Mətndə hansı Qarabağ atının adı çəkilmir? Çəkilmir deyil. Baxın, mətndə əslində çəkilmişdi nə? Naliv, Dilbaz, Əliyetməz, bir dənə qarnı yırtıq atın adı çəkilməmişdir. 19-cu əsrin ortasında deyir, Qarabağ atları hansı beynəlxalq sərgilərdə iştirak etmişdir? Hansı ölkələrin, daha doğrusu mətndə də qeyd olunmuşdur ki, hansı ölkələrin beynəlxalq sərgilərində iştirak etmişdir? Moskvada və Parisdə. Hansı Qarabağ atları dünya rekorduna imza atmışdı? Mətndə də qeyd olunmuşdur. Uşaqlar, qayıdıb sizə mətnə baxalarsınız. Liston, Naliv və Signal atları idi ki, rekordu imza atmışdı. Verilmiş fikirlərdən hansı fakt yoxsa münasibətdir? 1872-ci ildə Moskvada atların sərgisi keçirilmişdir. Fakt. Sumqanda adlı 1600 metr məsafənin 1 dəqiqə 4 saniyə təsdiqlənən fakt. Hans Hutmer malikanəsinin qarşısında əliyetməz at növlərinə aid heykəl qoymuşdur. Faktdır. Mən Dilbaz ətraflarının görünüşünü çox bəyənirəm. Bu sənin fikrindir, sənin münasibətindir. Mən məsələn, tutaq ki, Dilbaz atlarını bəyənmirəm, Sumqanda atlarını bəyənirəm. Hər kəsimizin bir münasibətimiz var, ona görə C variantı münasibət bildirir. Sonra 29-ca deyir, üyunluğu müəyyən edin. Uşaqlar, üyunluqda doğru fikrin altından doğru fikirləri, səhv fikrin altından səhv fikirləri götürməliyik. Qarabağ atlarının Dostlar klubu Verena adlı xanım rəhbərliyi ilə fəaliyyət göstərir. Uşaqlar, orada xanımın adı Venera idi mi? Baxırıq mətnə. Mətnin sonuncu cümləsi idi. O deyir ki, baxın, bu qadın təşəbbüsü Almaniya Verena Solyan. Görürsünüz, həqiqətən deməli, o düz imiş. Verena Solyana. Biri götürürük. Çünki doğru fikirdir. Doğrunun altındadır. Qarabağ atlarının yeganə özəlliyi sürətdir. Xeyr, aşağılar. Yeganə özəlliyi tək o deyildi. Səhvdir deyə mən bunu götürmürəm. Rekord qaçış sürəti Sugmanda adlı at tərəfindən qeyd almışdır. Bəli, bu doğru fikirdir, amma mənə səhv lazımdır. Bunu da götürmürəm. Qarabağ atları ləng və ağır çəkirdir. Xeyr, bax bu səhv deyil. Elə səhvin altındadır. Ona görə də 1-dən 4-ü götürürəm. Mətndə yarım başlıqları deyir, düzgün ardıcıllıqla hansı bənddə göstərilmişdir? Baxaq aşağılar. Deyir ki, Qarabağ atlarının sürət rekordları, Qarabağ atlarının xüsusiyyətləri, Qarabağ atlarının beynəlxalq aləmdə tanınması. Birinci Qarabağ atlarının xüsusiyyətindən danışırdı, yəni 2. Sonra atçılıq inkişafı bağı dövlət proqramlarının həyata keçirilməsi 4. Sonra Qarabağ atlarının sürət rekordlarından danışdı. Sonra ən axırda beynəlxalq aləmdə tanınması, klub falan açılması 2, 4. 2, 4. 3, 1 aşağılar orada 1-dir. Birinci 1-i götürdüm. Xeyr, birinci beynəlxalq aləmdə tanınır.
Sonra da Qarabağ atların sürət rekordlarından danışırdı. Yəni burada 30-cu sualda cavabımız olacaq. Uşaqlar hansı variant oldu? Dayanın görüm nə istifadə eləmədik. Birinci Qarabağ atların sürətini danışdılar. Bəli. Birinci belə yenidən düzək 2. Sonra Qarabağ atlarının sürət rekordlarına nə qədər neçə saniyə qaçıbsa onun. Sonra beynəlxalq aləmdə tanınması. Aha, sonra beynəlxalq proqramların keçirilməsi. 2, 1, 3, 4 hansı variantdır? D variantı uşaqlar. Aha, keçirik riyaziyyat suallarına. Hə uşaqlar. Deyir ki, aşağıdakı uzunluqlardan ən böyüyü hansıdır? Əvvəla bunları yazmaqdan əvvəl siz bilməlisiniz ki, 1 metrimiz, görüm harada qeyd edirəm, niyə yazmadım? 1 metrimiz yazırıq 100 santimetr. Yazıq deyəndə bunları da öyrənməliyik. 1 metrimiz 10 desimetr. 1 santimetrimiz 10 millimetr. 1 desimetrimiz 10 santimetr. Necə yazdım? Yəni bu hər yerdə var, kitablarınızda da var. Açıb oxuya bilərsiniz. Daha sonra 1 desimetrimiz 10 santimetr qeyd etdim. Bir də 100 millimetr. Bunların hamısını bilsəniz, bu sualları daha yaxşı cavablandıracaqsınız. Məsələn, dedik ki, 1 santimetrimiz nədir? 10 millimetrdir də. Bax, 1 santimetrimiz 10 millimetrdir. Sən bunun neçə santimetr olduğunu tapmaq üçün bunun arxasında bir dənə sıfır var. Bir dənə sıfır sil 200. Burada nə qaldı? Deməli, bu 200 santimetrdir. Bu da 32-dir. Neçədir? 232. Çünki eyni ölçü vahidinə gətirdim. Bu birisinə baxıram. Yenə 1 metrim, görürsən ki, bu 210 santimetrdir də. Ya ikisini də metrə çevir, ya ikisini də santimetrə çevir. Mən ikisini də santimetrə çevirəcəm. 1 metrim 100 santimetrdir. Burada qeyd elərdim. 2 metrim 200 santimetr. 210 da burada da neçədir? 410 santimetr. Bu da 232 santimetr. Görürsən, hamısını santimetrə çevirmişəm. İndi yenə 5 metrim 500 santimetr, 351 santimetrim də 10 milli idi axı. Bu da 35 santimetr edir. Neçə edir? 535 santimetr. Yenə bu birisinə baxıram. 625 millimetrdir. Bu neçədir? 115 santimetrdir. Bunu artıq necə edəcəyik? 625 millimetrimdir. Məcbur nə edəcəm bunu? Uşaqlar. 115 santimetrə də vuracam 10 millimetrə. Çünki 1 santimetrim 10 millimetrdir də. Elədimmi? 1150. 625 millimetrin üzərinə gəldim. 625. Hər ikisi millimetrə çevirmişəm. 5, 7, 7, 1775 millimetr. İndi deyərsən ki, ay müəllim, bunu santimetrə necə çevirim? Bunu 10 yerə böləndə, 10-a böləndə santimetr, axı biz bilirik 1 santimetr 10 millimetrdir. Ona görə böləm. Böləndə 177 tam onda 5 santimetr edir. İndi bax görün burada hansı böyükdür? Hamısı santimetrdir. Amma hansı böyükdür? Hansı böyükdür uşaqlar? C variant. İndi bu birisinə baxaq. Deyir perimetr. Gəl bir vərəq açardım. Vərəq açım ki, ekranı 2 yerə bölüm. Onda rahat hesablayaq, qarışıq olmasın. Hə uşaqlar, deyir perimetri verilmiş düzbucaqlının perimetrinə bərabər olan kvadratın tərəfi 5 cm-dir. Bax uşaqlar, kvadratın tərəfi biz bilirik ki, hər tərəf eynidir, bərabərdir. Bura 5-dirsə, bura 5-dirsə, bunun hər tərəfi 5-dir. Kvadratın perimetri necə tapırdıq? 4 vuraq A. Niyə 4 vuraq A? Çünki hər tərəfində 4 dənə tərəfi var. Hər tərəfdə 5-dirsə, 4-ü vuracam 5-ə. Bərabər neçə elədi? 20. Deməli, kvadratın perimetri 20-dir. Bunu öyrəndik. Sən deyir ki, kvadratın tərəfinə perimetrinə bərabərdir düzbucaqlının perimetri. Baxaq, bunun en uzunluğuna 7 verib, buranı bilmirəm. Perimetrdə deyir ki, bunun kvadratın perimetrinə bərabərdir. Düzbucaqlının perimetrini necə tapırdıq? 2 vuraq, A üzərinə gəl, B ilə tapırdıq. Perimetri neçə idi? 20. 2 vuraq, uzun enini bilirəm, xeyr. Uzun neçədir? 7. Bərabərdir 20. Buranı tapdıqmı? İndi buraya baxın. Həll edirəm tənlik kimi. A üzərinə gəl 7. Nəyi 2-ni neçəyə vuranda 20 edir və yaxud da vurmam təvəkkəsində bölmə olur. 20 2-yə bölüncə düşdü 10. A da bərabərdir. 7-nin üstə neçə gəlsən 10 edir və yaxud da ondan 7 çıxan nə qalır? 3. Deməli bunun eni neçəymiş uşaqlar? Bərabərdir 3 imiş. Sənə də onun
Nəyini soruşur? Enini soruşur. Yəni doğru cavab D variantıdır uşaqlar. Keçək növbəti suala. Baxaq nə deyir. Deyir Kamal dayı eni 10. Ya çəkirik şəkil səliqəli şəkildə. Eni 10. Uzunluğu 15 olan, bağın yarısını əkin üçün istifadə etdi. Boş qalan hissənin sahəsi nə qədərdir? Əvvəlcə sahəsini tapırıq. Düzbucaqlının sahəsini necə tapırıq? S bərabərdir enin uzunluğuna hasilə. Yəni S bərabərdir 15 vuraq 10. Bunun ümumi sahəsi 150-dir. Bunun da yarısını istifadə edirsək, 150-ni 2-yə vururuq. Neçə düşür uşaqlar? 75. Yəni doğru cavab hansıdır? Doğru cavab D variantıdır. Digərinə baxaq uşaqlar. Deyir 500 qramlı torbalardakı şəkər tozunun verilən qaba töksələr qab tam dolar. Qabın tam dolması üçün neçə torba şəkər tozu lazım oldu? 500 qramlı torbalardakı şəkər tozunun verilən qaba töksələr qab tam dolar. Qabın tam dolması üçün neçə torba şəkər tozu lazım oldu? Aşağılar 1 kiloqramımız 1000 qramdır. 1000 qramdırsa 4 kiloqramımız neçə eləyəcək? 4000 qram. Hər torba da 500 qramdırsa 4000-i böləcəyik 500 qrama. Görək nə qədər torba lazım imiş? O da neçə eləyəcək? 8. Yəni doğru cavab hansıdır uşaqlar? 8. Növbəti suala baxaq. Deyir ki, 3 saata 360 km yol qət edən qatar 5 saata nə qədər gedər? Əvvəlcə necə eləyirik? Gəl sən sayda bir-bir yaz. Zamanımızı T ilə işarə edirik 3 saat. Məsafəmiz nə qədərdir? 360 km. İndi sürəti tapırıq. Sürəti tapanda nə edirdik? Məsafəni bölürük zamana. Yəni 360 bölək 3 bərabər neçədir? 120. Bunun sürəti neçəymiş? 120. Saatda 120 gedirsə 5 saata nə qədər gedər? 600 kilometr. Yəni uşaqlar hansı variantdır? D variantı. Qələmə nə oldu belə? Yəni uşaqlar D variantı. Sonra keçək növbəti suala. Deyir ki, 2-də bir gün böyükdür yoxsa 16 saat? Bir günümüz 24 saatı deyə 2-də 1-i vururam 24-dür. 24-ü 2-yə bölsə düşür 12 saat. İndi de görün mənə 12 saat böyükdür yoxsa 16 saat? Əlbəttə ki 16 saat. Yəni uşaqlar hansı variantdır? C variantı. Sonra keçirik növbəti suala. Deyir hansı variant səhvdir? Elə bunun üzərində qeyd edək. 1 litrimiz, baxın, yenə də deyirəm, kütlə vahidləri, ölçü vahidləri, yəni ümumiyyətlə bu vahidlərin hamısını bilməsəniz, siz bunları çətin həll edəcəksiniz. 1 litrimiz 1000 millilitrdir. Deməli 1025-dir. Bu da deyir 1250. Elə səhv olan hansı variantda? A variantı aşağılar. Biri var 1025 milli, biri də var 1250 milli. Yəni rəqəmlərə diqqət edərsək belə olmalıydı o. Elə səhv olan hansıdır? A variantı. Aha, deyir hesablayın, hesablayaq. 1 saat 35 dəqiqə. Görün necə eləyəcəm mən. Baxın, 1 saat 35 dəqiqə. Dəqiqanın altından, saatı saatın altından. 2 saat belə yazıram da 30 dəqiqə. Birinci üstə gərəkdir. Biz demişik ki, bunlar eyni güclüdür. Yəni belə soldan sağa doğru hesablaya bilərik. Neçədir? 65 dəqiqə. 3 saat 65 dəqiqə. İndi ondan çıxıram 70 dəqiqəni. Çıxaq 70 dəqiqə. İndi deyərsən ki, ay müəllim, 65 dəqiqədə necə 75 dəqiqə çıxam? Bunun üçün nə edəcəksən? 1 saatı götürəcəksən. Burada qaldım 2 saat. Bunun üzərinə gələcəksən. 1 saatımız neçə dəqiqədir? 60. 60 üzərinə gəlincə 125 dəqiqə. İndi çıxırsan, qalır 55 dəqiqə 125-dən. Burada da 2 saat idi, 2 saat. 2 saat 55 dəqiqə. Hansı variant uşaqlar? C variantı. Keçək növbəti suala. Deyir verilmiş fiquru düzbucaqlı paralellepipedi tamamlamaq üçün neçə kub lazımdır? Aşağılar bu sizin o kitablarınızda da var idi bu tipdə sual, məktəb kitablarınızda. Baxın belə tam dolub da bilirsiniz ki düzbucaqlı paralellepiped budur. Yəni belə görüb rənginiz ağarmasın. Yəni bu formaya gətirmək üçün biz də nə edirdik onu var idi. Həcmi var idi yazına gəlirmi? Eni, uzunluğu, hündürlüyü hamısı bir-birinə vururduq. Bunun da eni nə qədərdir? 1, 2, biri də altdadır 3 dənə. Yəni eni 3-dür. Uzunluğu nə qədərdir? 1, 2, 3, 4 dənə. Vururuq 4-ə. Yenə hündürlüyü nə qədər? 1, 2 kub. İndi bu neçə eləyir? 4 dəfə 2, 8 isə 24 kub. 24 kub bu tam dolar. İndi görün mənim əlimdə neçə kub var? 1 kub, 2 kub, 3 kub, biri altda 4, 5,
6, 7, 8 kub. 24-dən də 8 kubun çıxacam 16 kub. Mənə deməli 16 kub lazımdır ki, bax bu tam içərisi dolsun. Yəni uşaqlar, hansı variantdır burada? B variantı. Yəni çox asandır. Belə özünüzü çaşdırmayın. İki məntəqədən eyni vaxtda qarşı-qarşıya yola düşən iki avtomobildən birini sürün. Baxın, burada qeyd edirsən artıq. Sənə deyir ki, qarşı-qarşıya. Qarşı-qarşıyanın düsturu necə idi? S bərabərdir. V1 üzərinə gəl, V2 vuraq T. Müxtəlif yollarla yaza bilərsiniz, amma əsas düstur. Birincinin sürəti V bərabərdir 95. İkincinin sürəti V bərabərdir 75. Nə deyir? 4 saatdan sonra. T də bərabərdir 4 saat. Nə gözəl xəttim var. S bərabərdir 95. Üzərinə gəl 75. Bura 4. Yəni düsturdakı gətirdim, yerinə qoydum. 95-in üstə 75 gələndə 160, 170 edir. 170-i də 4-ə vuranda neçə eləyəcək? 680. Yəni ki, uşaqlar hansı variantdır? A variantı. Sonra digərinə baxaq. Deyir, eyni anda, görün videonu. Səs açmışam. Aha. Eyni anda, eyni məntəqədən əks istiqamətli. Yenə aşağılar əks istiqamətli S bərabərdir V1 üzərinə gəl V2 vuraq T düsturundan hesablanır. Və deyir ki, birincinin sürəti V bərabərdir 80, ikincinin sürəti V bərabərdir 70 və neçə saat sonra deyir T-ni bilmirik, amma məsafəni indi özü verib. Deyir ki, 750 km. Hamısını yerinə qoyursan. Başlayaq. 750 bərabərdir. V1-imiz 80 üzərinə gəlir 70. Zamanı bilirəm, yox bilmirəm. Neçə eləyir 80 üzərinə 70 gələndə? 150. 150 T bərabərdir 750-yə. T də bərabərdir. Bilirsiniz də bu vuraqdır. 750-ni də 150-yə böləndə 5 düşür. Deməli, neçə saat uşaqlar? 5 saat. Sonra növbətən baxaq. Deyir, avtobusun sürəti... Avtobusun sürəti V bərabərdir 75 km/saat. Velosipedin sürəti isə V bərabərdir 15 km/saat. Avtobusun 2 saata getdiyi yolu. Aha. Avtobus 2 saata nə qədər gedər? 6 və 2, 12, 1 yadda, 7 və 2, 10, 152 km. Deyir ki, velosipedi nə qədər vaxta gedər? Düz hesabladıq. Yox, 76 deyil aşağılar. 75-dir. Avtobus 75 sürətdən gedir. Deyir 2 saata. 2 saata nə qədər gedər? 150 km. Həmin o 150 km-nin sürəti 15 olan velosipedçi nə qədər gedər? 150-ni də 15-ə bölürsən bərabərdir 10 saata. Yəni ki, uşaqlar D variantı. Sonra keçək növbəti suala. Deyir tənliyi həll edin, edək. Deyir tənliyi həll edin. Baxın aşağılar, bunu necə eləyərik? Görürəm ki, mən tənliyin bu tərəfini metrdə, mən də hamısı metrə çevirəcəm. Mən yuxarıda da qeyd etdim ki, 1 kilometrimiz nədir? 1000 metrdir. 4 kilometrimiz 4000, 4820 metr çıxaq. X bərabərdir 3248 metr. Yəni metri görüb də təəccüblənməyin də, onsuz da digər ədədləri tapdığımız kimidir. 4820-dən 3248-i çıxacaq. X də bərabərdir. Tapacaq ki, görək nə qədər qalır. Nə qədər qalır aşağılar? 1572 metr. Bu da nə qədər eləyəcək? 1 kilometr 572 metr. Bərabər nə idi? Yəni ki, hansı variantdır? B variantı uşaqlar. Sonra növbətinə baxaq. Deyir ki, bərabər tərəfli üçbucağın perimetri. Baxın, bərabər tərəfli üçbucağın perimetri 27 santimetrdir. Bunun perimetri 27-dir. Bərabər tərəfli isə hər tərəfi eynidir də. 3 tərəfi varsa 27-ni böləcəm 3-ə. Düşdü mü 9? Deməli, hər tərəfi 9 imiş. Həqiqətən də 9-ları toplasanız 27 eləyər. Bunu həll etdik. İndi deyir ki, eni bu üçbucağın tərəfinə bərabər olan, eni, üçbucağın tərəfi neçə idi? 9. Bərabər olan düzbucaqlının uzunluğu enindən 5 cm çoxdur. 9-un üzərinə 5 neçə eləyir? 14 deyib 15 yazam mən. 14 deyir düzbucaqlının perimetri. Perimetrdə bayaq da demişdim. Tərəflərini toplayırıq, vurur 2-yə. Fərqli yazıla bilərsiniz, hər tərəfində toplaya bilərsiniz. 9-un üstə də 14 gəlirik. Neçə eləyir uşaqlar? 23. 2-ni vururuq 23-ə, bərabərdir 46. Neçə elədi uşaqlar? 46. Yəni B variantı. Qəşəng sual idi.
Yəni diqqətli olsanız çox qəşəng də yazarsınız. Yaşıl fiqurun deyir sayəsi neçə kvadratdır? Baxaq. Görüm səs açmışam mı? Hə, açmışam. Baxın aşağılar, hərəsi bir kvadratdır da, bir vahiddir. Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. Bir eləyək də, baxın, niyə bir eləyirəm ki? Baxın, hamısı bütövdür. Əvvəlcə bunu hesablayaq. 1, 2, 3, 4 dənə belə, 1, 2, 3, 4, 5, 20 dənə burada. Yəni, 20 dənəsi var. İndi kənarda qalanları sayaq. Baxın, 2, 4, 5, ikisi də burada 7. Aha, 7 üzərinə gəl. Sonra 2, 4, 5, 5 üzərinə gəl. Sonra buradakını sayaq. Baxın, bütövləri sayıram hələ ki. 1, 2, 3, 4, 5, 6, 7. Yəni 7 burada. Sonra neyinirik? Bir dənə də bütöv var. 8. Yəni 1 üzərinə gəlirik. Sonra yarımçıqlar. Baxın, yarı olanlar. İkisi bir dənədir. 1 deməkdir. 2 dənəsi 1 deməkdir. 1, 2, 3. 3 dənə də bu. Hamısını hesablayarım. 20 üzərinə gəl. 7 üstü 3, 10 üzərinə gəl. 5 üstü 7, 12 üzərinə də bir gələndə 13. Bərabər neçədir? 20, 10, 30, 43. Səhv hesablamadıq və ya saymadıqsa cavab neçədir uşaqlar? 43. Yəni B variantı. Yəni bütövləri birdən az bir-bir sayırsınız. Yarıları da bax elə bir ki, bax bir dənə belə fiqur imiş, onu belə 2 yerə ayırıblar da. Bax yarısı belə düşüb. Yarısı belə düşüb, yarısı da belə düşüb. Birləşdirəndə bir dənə kvadrat. Yəni o mənada. Daha sonra keçirik. Tutumu deyir 300 ml olan stəkanla verilən qaba neçə dəfə su töksə qab tam dolar. Yenə uşaqlar 1,5 litr deyirsə, yəni bunu vururuq 1000 litrə. 1000 litrə də çevirmək üçün. O deyir 1500. İndi 300 ml tutursa 1500-ü də bölürəm 300-ə bərabər neçə düşdü? 5. Yəni neçə dənə tutar uşaqlar? 5 dənə. Sonra keçək növbəti suala. Deyir A məntəqəsinə, B məntəqəsinə eyni istiqamətdə yol alınca. Baxın, artıq burada eyni istiqamətdir. Eyni istiqamət deyəndə sürətlər çıxacaq. Digər video izahlarda izah eləmişəm. Niyə bunlar çıxıb toplayırsa. Aha, yol düşən iki maşına birincisi 4 saata 280 km yol qət etdi. 4 saata 280 km yol qət edirsə 284-ə böləcəm. Deməli bunun sürəti neçə imiş? 70. Yəni birinci maşın sürəti 70-dir. İkinci maşın bu müddətdə həmin məsafənin yarısını getmişdir. Yəni ikinci maşında 4 saata 280 yarısı neçə eləyir? 140 eləyir. 140-ı 4-ə bölürəm. Necə düşəcək? 35. Və sənə deyir ki, ikinci maşın sürətini belə tapdım uşaqlar. İkinci maşın sürəti budur. Yəni qəşəng sualdır, yaza bilərsiniz. Həcmi 343 olan kubun tilinin uzunluğu nə qədərdir? Kubun tili necə tapılırdı? A kubu. A kubu nə deməkdir uşaqlar? 3 dənə A-nı öz-özünə vurmaq deməkdir. İndi düşünün görüm. 343 hansı ədədi özünə 3 dəfə vurduqda 343 eləyir uşaqlar. Əlbəttə ki 7-ni, yəni A bərabər 7-dir. Həqiqətən də 7-ni 3 dəfə öz-özünə vuranda 343 eləyəcək. Yəni, hansı variantdır uşaqlar? B variantı. Keçək növbəti suala, 49-cu sual. Deyir 14:00-da evdən çıxan Lalə saat 15:20-də parka çatdı. Lalə neçə dəqiqə yolda oldu? Baxaq, çatdığından çıxdığı vaxtı çıxacaq. 15:20-dən çıxıram 14:00. 1 saat 20 dəqiqə. Yəni 1 saat 20 dəqiqəmizdən nə qədərdir? 1 saatımız 60 dəqiqədir. 20 dəqiqədə üzərinə gələndə 80 dəqiqə. Yəni hansı variant uşaqlar? C variantı. Növbəti. Deyir ki, ev ilə məktəbin arası 1500 metrdir. Aha. Ev ilə məktəbin arası 1500 metrdir. Ayxan bu yolu 20 dəqiqə getmişdir. Onun sürəti nə qədərdir? 1500-ü böləcəyik 20-yə. Sıfırlar getsə, 15-in üzərindəki 7, 70. Baxın, bir dəqiqə, belə bölək uşaqlar. 15-in üzərindəki 7, 14, burada qalır, hə, 75 düz fikirləşmişəm. Yəni uşaqlar nə qədər imiş sürəti? 75 metr böl dəqiqə. Qəşəng suallardır, uşaqlar, maraqlı suallardır. Eyni vaxtda qarşı-qarşıya, artıq burada yenə qarşı-qarşıya deyir. S bərabərdir 2 vuraq, V1 üzərinə gələk, V2.
Deyir arasındakı məsafə 450 kilometrdir. Maşınlar indi saatı soruşur. Baxın uşaqlar, 450 bərabərdir. Saatı bilirəmmi? Yox. Buna niyə 2 yazmışam? Bu t-dır. Bilirəmmi? Yox. 70 üzərinə gəl 80 vuraq t. Zamanı bilmirəm axı. 150 t bərabərdir 450-yə. Bu vuraq demək. T də bərabərdir 450-ni 150-yə böləndə 3 düşür. Deməli, t saata görüşəcəklər 3 saat uşaqlar. Sonra növbəti 52-ci suala baxaq. Deyir, A məntəqəsinə eyni anda əks istiqamətdə hərəkətə başlayır. Yenə uşaqlar əks istiqamətdə deyir. V1 üzərinə gəl V2 vuraq T. Hamısı bilirsiniz də işarələrini. Zamanımızı soruşur. Aha, soruşsun. 70 üzərinə gəl. Birinin sürəti 70, digərini 60-dır. 2 saat sonra deyir. S də bərabərdir 130 vuraq 2-yə. O da deyəcək 260 kilometr. Yəni uşaqlar hansı variantdır? D variantdır. Sonra keçirik 53-cü suala. Aynur bazardan 1 kilogram alma, 1350 qram armud, 2,5 kilogram çörək. Aynur bazardan cəmi nə qədər meyvə aldı? Uşaqlar 1 kilogram aldı. 1350 qramda 1 kilogram 350 qramdır. 2,5 kilogram isə yarısı deməkdir də. 2 kilogramın 500 qram deməkdir. İndi bunu neyini toplayırıq? 850 buraya edir. 850 qram. 2, 1, 3, 4. 4 kilogram 850 qram. Yəni hansı variant uşaqlar? B variantı. Görürsünüz o qədər də çətin deyil. Sonra keçirik növbəti suala. Deyir, Nərci 0,6 litr olan dərmanlar gündə 3 dəfə olmaqla. Baxın aşağıda 0,6 litr nə deməkdir bilirsinizmi? Yəni 600 millilitr deməkdir. 600 millilitr gündə 3 dəfə olmaqla 5 millilitr qaşıqla istifadə etsə o dərman neçə günə qutarar? 5 millilitrdirsə, bir gündə nə qədər edir? 5 milli 5 milli 3-ü vuraq 5-ə bərabər 15 milli bu gündə bir gündə. Bax, bir günümüz budur, bircə gündə. İndi 600-ü də bölürəm 15-ə. O da neçə eləyəcək uşaqlar? 600-ü də 15-ə böləndə 40 gün. Yəni C variantı. 40 günə o qutara bilər. Sonra keçək. Baxın, bu nədir? Elə 54 sualda bitdi bu. Hə, uşaqlar, elə 54 sualda da bitir. Elə bilirəm ki, 60 sualdır. Heç sən uşaqlar, indi digər videoda da 10-cu bölmənin izahını verəcəm. Baxın bu izaha. Daha indən sonra hər gün çalışacağım ki, kitabın izahını çəkim, kitabımızı bitirək. Sonra növbəti kitabların sizə istifadə etdiyiniz daimə həmişə qarşınıza çıxacaq kitabların da izahını çəkib kanala yerləşdirəcəm. Bəyənirsiniz, abunə olursunuz, həmişə də kanalı izləyirsiniz. Sağ olun, salamat qalın.